Vətən müharibəsində yaralanan və müalicə kursları tamamlanan 4000-ə qədər hərbi qulluqçuya əlillik təyin edilib. Əmək və Əhali Sosial Müdafiəsi Nazirliyinin məlumatında qeyd olunur ki, Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyi tərəfindən artıq 3967 hərbi qulluqçuya ölkəmizin ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar əlillik dərəcəsi verilib. Bu təyinatdan sonra onlara sistem vasitəsilə proaktiv qaydada əlilliyə görə aylıq sosial ödənişlər təyin olunub, habelə bir dəfəlik sığorta ödənişləri verilib.